Sınavda imtihan təhlükədir. Mənimlə etmə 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 sınavda imtihan təhlükədir. Çoxları var müsali götürmür gözü. Amma ki çoxları var müsali götürmür gözü. Kim deyir ki müsalın yoxdur təbi, yoxdur sözü. Tökərəm söz başıva bir çamadan təhlükədir. Tökərəm söz başıva bir çamadan təhlükədir. Mənimlə sınaqda etmək imtahan təhlükədir. Bunlara neynəmisiz özünü yaxşı aparmayır. Bunlara neynəmisiz özünü yaxşı aparmayır. Şair odur, rəqibinə yalvarmayır, yaxarmayır. Məni nə səhətə qalsa Rəşad dağlı bacarmayır. Arzuman zor bilir, özanlı rəvan təhlükədir. Arzuman zor bilir, özanlı rəvan təhlükədir. Az yaşanan eləyir bu meydanda çox qələti. Rəmzinin ortalıqda dur, görünümdür sənəti. İçkiyə meyl eləmə nəfsivi zəncir rəqəti. Quranda qeyd eləyibdir yaradan təhlükədir. Quranda qeyd eləyibdir yaradan təhlükədir. Var mənim astarada orijinal çalışlarım. Bir dənə alqış edin dasqanan çalışlarım. Tarixə ad salıbdır kriminal çalışlarım. Masallı lirik astara lənkaran təhlükədir. Masallı lirik astara lənkaran təhlükədir. Sən elə bilmə ki, nənki qorxusu hədələrsiz. Bilən nə bilir sizin ingilisin əvələrsiz. Bilən nə bilir sizi ingilisin əvələrsiz. Bildələ səbr edirik siz kafir gədələrsiz. Bu fani dövran üçün imam zaman təhlükədir. Bu fani dövran üçün imam zaman təhlükədir. Yoxdur kalaşım, mənə hörmətlə yanaş, sənə hörmətlə yanaşım. Yenə çövləyin olub, piyan olmuşam qaqaşım. Sənə düşmür axırın zeyistəkam təhlükədir. Sənə düşmür axırın zeyistəkam təhlükədir. İmama təhlükədir, nə görüm həmxanada. Bu saat qan eləyərəm mən bu gecə meyxanada. Mənəm meyxananı ziloy demək toyxanada. Hər dəqiqə təhlükədir və hər zaman təhlükədir. Hər dəqiqə təhlükədir və hər zaman təhlükədir. Abi mənə alqışı dön ləzəfdi təşkil kimidir. Müsal kitəbə gəlibdir həmişə şirin dil kimidir. Bu müsal bülbülüdür, sənətin bülbülüdür. Sənət bir də gül kimidir. Əlvi atma əlvə batar tikan təhlükədir. Əlvi atma əlvə batar tikan təhlükədir. Mənimlə etmə sınaqda imtihan təhlükədir. Cənubda bizə sayılıbdır bu doğma məskənimiz. Biz axı qardaşıq olmayım bizim düşmənimiz. Baxma ki gedib mamedimiz yaşayır röjənimiz. Qoyub varabuskoy aləminə nişan təhlükədir. Qoyub varabuskoy aləminə nişan təhlükədir. At sökür şabaşlarını sonra da beyindən istəyir. Bilmirəm uşaq gəlib toyda nəyindən istəyir. Uşağın başına baxın cənub şeyindən istəyir. Ay sənin başva dönüm burada saman təhlükədir. Ay sənin başva dönüm burada saman təhlükədir. Xoş istirahat etmişəm. Sənə əhsan deyirəm nəyisən əhayət etmişəm. Kərbər ayı kəbəri gedir ziyarət etmişəm. Dayatma içkili məclisdə Quran təhlükədir. Dayatma içkili məclisdə Quran təhlükədir. Büsanın rüfət ilə bomba olubdur arası. Bəzi sipahıllıq edir gedib gözünün qarası. Eybi yoxdur hövsanlı mən oğlum talış balası. Edərəm mən sənə fil sənə qadağan təhlükədir. Edərəm mən sənə fil sənə qadağan təhlükədir. Siz ya piyada olun və yaxud da atlı olun. Mən deyəm meyxanadan balaca məlumatlı olun. Mən deyəm meyxanadan balaca məlumatlı olun. Elvinin meyxanasından siz ehtiyatlı olun. Necə indi Avropaya Erdoğan təhlükədir. Necə indi Avropaya Erdoğan təhlükədir. Sənə deyirəm az gözlük bax rüfətə bax vusala. Elə meyxana deyim hamı düşər haldan ala. Evlənən adamların barmağı batmıyor.
Sonradan vay dada kartoşka soğan təhlükədir. Sonradan vay dada kartoşka soğan təhlükədir. Halan oğlu içanda doymuşam. Elə insan sana səbirləşib sırazı soymuşam. Gözüm aydın elin insan aldığım ömüm qoymuşam. Çox içmə oruçluq gəlir Ramazan təhlükədir. Çox içmə oruçluq ay Ramazan təhlükədir. Kərbəla torpağında verdi həyat yoldaşını. O gördü övladı İmam Hüseyinin başını. Anamız Fatımə Zəhra axıdı göz yaşını. Kafiri titrədər qeyrətli zənan təhlükədir. Kafiri titrədə qeyrətli zənan təhlükədir. Kayıftasan özümü çıxartdım təmizə. Gərəkdir rəqibləri sözümlə sallam qəlizə. Bakıdan gəlmişsinizsə məsləhət verirəm sizə. Şeykaran çox apasnıdır kolatan təhlükədir. Şeykaran çox apasnıdır kolatan təhlükədir. Həb demişəm meyxanalara hər dəfə hərdən cənuba. O səbəbdən deyirəm arəmzi əhsən cənuba. Bakıda yaşasam da kursam mən cənuba. Yaşadım Bakıda yaşasam da kurs olmuşam mən cənuba. Kim bəhk edir ona soraj. Ey kim ki bəhk edir ona kiyə kəran təhlükədir. Kim bəhk edirsə ona kiyə kəran təhlükədir. Müsanın suallarına sanki cavab verməmisən. Bir dənə sınaqda mənim kimi göstərməmisən. Özünü bir sınaqda məni kimi göstərməmisən. Cəhənnəm eşitmisən, cəhənnəmi görməmisən. Sənə mən yaşatacağım onu bu zaman təhlükədir. Sənə mən yaşatacağım onu bu zaman təhlükədir. Mən cəhənnəm əhli olmaram, kün ehtiyatlıyam. Sən müsal tutab eşqi, məni şansə bıraqlıyam. Çox getmə müsal, məni inan, qanadan təhlükədir. Çox getmə müsal, məni inan, qanadan təhlükədir. Biz deyək meyxana, bunlarsa qoy bədiyələri. Biz deyək meyxana, bunlarsa qoy bədiyələri. Saxlayaq ortalıqda, deyəl ki, səviyyələri. Bu saat şiyəkaranın durar ayağa şiyələri. Bu saat şiyəkaranın durar ayağa şiyələri. Cihada hazır olubdur bu məkan təhlükədir. Cihuldur bu məkan təhlükədir. Nə utandı, nə qızardı, nə də ki ağır elədi. Bu sözü söyləməyə gəlmənə bağdağır elədi. Zamanı mən demişəm, müsal da təkrar elədi. Mənimlə getməkinlə davan-davan təhlükədir. Mənimlə getməkinlə davan-davan təhlükədir. Mənə kim yer asacaqdı imtihan təhlükədir. Nə üçün mən demeyim öz yerimdə xəyala dalım. Nə üçün mən demeyim öz yerimdə xəyala dalım. Mən gərək yaxşı sözləri ilə adıyla ucalım. Bir dənə meyxana var bəlkə sənin yadva salım. Nüşənni bu oktaya mamlimatan təhlükədir. Nüşənni bu oktaya mamlimatan təhlükədir. İllərdir sənətdəyəm var bu salon dəvdəbəsi. Təbində vardı onun sanki neçən mərtəbəsi. Bunların mənim kimi olmayacaq təcrübəsi. Edərəm planlar bu sənin viran təhlükədir. Edərəm planlar bu sənin viran təhlükədir. Mənimlə etmə sınavdayı bu satan kimləri sən mən salacağım ixtisara. Gözümü sən Allah qardaş çəkitmə intizara. Elə ki bijan bijan düşdü keçin bir kənara. Başlayar sonra qaqaş dapqana qan təhlükədir. Rəqibin hesablayırdı roşqa məsafəsini. Bunların kimdir edən səndənən müdafiəsin. Bu misal fikirləşir tutu qəzbər qafiyəsin. Vədahətəndə ginən gizli plan təhlükədir. Vədahətəndə ginən gizli plan təhlükədir. İki qoçun başı bir qazan təhlükədir. Ey xiridar yaxşı sözə həmişə verir fitva deyil. Bırəvanda söz çoxdur sin əsinə dərya deyil. Arzuman bəs deyildir rüfət gül çox əla deyil. Meyxana zat deyil tamada yaman təhlükədir. Meyxana zat deyil tamada yaman təhlükədir. Məninə etməcindən sərimdə bilirsən ki qafiyə oynaq kimidir. Rüfətə dəyməcindən üzvə bəlkə ax kimidir. Qalsa bu elvinə sənətdə bir dən dağ
başına onun gelir duman tehlikedi. Arada başına onun gelir duman tehlikedi. Şu dumanı da almıram nece, ne dumandan danışır dumanı da almıram nece. Bu güzel ruhu hesledi lazımdı muhalice. Deyirəm neyniysən, deyir az yatıram gecə. Gedişdən işiyə də verməyir tükən təhlükədi. Gedişdən işiyə də verməyir tükən təhlükədi. Elə bir dəyişikli bir balaca var havada. Necə ki ulduzlar sayrışır indi səmada. Bunların varsa duxu qoy biri qalsın tamada. Bu saat tamadalıq eyləmək yaman təhlükədi. Bu saat tamadalıq eyləmək yaman təhlükədi. Ey ona şair deyərəm həm sözü həm hamqalı var. Ona şair deyərəm həm sözü həm sambalı var. Şairlərin arada gör necə intervalı var. Rüfət o dağ olsa da həmin dağın qartalı var. Ola bilsin ki sərçiyə saxsağan təhlükədi. Ola bilsin ki sərçiyə saxsağan təhlükədi. Ha adımı da bilmirəm beynimi mən çöndərərəm. Sən üçün bəlkə bugün meyxanalar göstərərəm. Səni eşək eyləyib Ərçivana göndərərəm. Müjənni eşitmədim bizim şaban təhlükədi. Müjənni eşitmədim bizim şaban təhlükədi. Bu sahat meyxanada qalsa yaman təhlükədi. Qış alın baxın sinir sifət nə deyim ki karıxın. Bacarırsızsa əgər mənim ürəyimi tez çıxın. Hələ 50 yaşı var, bunun sinir sifətinə baxın. Əmilə çox dirəşməcəm, balacan təhlükədi. Əmilə çox dirəşməcəm, balacan təhlükədi. Mənim ən bir sözümüz var, çamadan təhlükədi. Yalan ayaq açır yerimir, yalan təhlükədi. Bunu görməzsiz, misal ki, iki məzəb bənzər olur. Bunlar açır qafiyə, mən deyirəm dəhsər olur. Əzbər olur, bu gecə işləməz sizdə sükan təhlükədi. Qoymaram ki işləsin sizdə sükan təhlükədi. Mənimlə yetməsin ağda imtihan təhlükədi. Ey hələ başlanğıc olub bunun var ardı rəmzi. Hələ başlanğıc olub bunun var ardı rəmzi. Ey astara bizə də elə doğma diyardır rəmzi. Astara bizə də elə doğma diyardır rəmzi. Fərz elə meyxana sənəti qumardır rəmzi. Uduzmusansa verməlisən tavan təhlükədi. Uduzmusansa verməlisən tavan təhlükədi. Deyəsən saşıb rüfət götürüb əlinə bıçaq gəlib. Amma o gəlməyəydi bu meydana naxaq gəlib. Amma o gəlməyəydi bu meydana naxaq gəlib. Birisi ahtanıbdı deyim ondan qafaq gəlib. Bu bir saat tanıbdı deyim ondan qabaq gəlib. Bilmir ki mən qoyacaqdım qadağan təhlükədi. Bilmirdi ki sanator əyri nədir düz qalarsa düz deyərəm. Elə mərifətmi durub etiqamı göz deyərəm. Mənə ravni rüfətdir rüfətlə mən söz deyərəm. Bunu sıxmamış çəkir başına tuman təhlükədi. Bunu sıxmamış çəkir başına tuman təhlükədi. O qədər dərd çəkərək ağlamışam gülməmişəm. Hələ yox həmdəmim nə dərdi o ilə bölməmişəm. Hələ yox həmdəmim nə dərdi o ilə bölməmişəm. Bunlarla mən nə deyim ağlamışam gülməmişəm. Bunların heç birini özümə rəqib bilməmişəm. Bunların heç birini özümə rəqib bilməmişəm. Çətinin edə bilməyirsə asan təhlükədir. Çətinin edə bilməyirsə asan təhlükədir. Özüm kimi görmədim bunlar istidadınızı. Özüm kimi görmədim sizin istidadınızı. Nə sizin sözünüzü görmədim savadınızı. Neyici sizləri mən bağladım ustadınızı. Neyici sizləri mən bağladım ustadınızı. Zəifdən olmaram ez bax yan bayan təhlükədi. Sənə hər kim deyir ki üstü vaxtı yoxla cinən. Mənə bir təp gələcəkdür yerin alaqla cinən. Bir dənə unutma gəl bunu yadda saxla cinən. Zəhərsiz ilan yox zəhərli ilan təhlükədi. Zəhərsiz ilan yox zəhərli ilan təhlükədi. Mən üçün göstərmə ayrı fikri gümanları. Deyirəm otur yer və mən pozaram planları. O qədər mən görmüşəm sən tək bu cür ilanları.
Talışlar haçan saldı bıcan bıcan təhlükədir. Talışlar haçan saldı bıcan bıcan təhlükədir. Aslarda təklif et var anılmasa bu hürmetdir. Aslarda təklif et var ona asa bu hürmetdir. Harda ki rüfet varsa demeyi orada sənətdir. Eli şəmpa aslarda ərənədir adətdir. Heyif döyül mağar toyu restoran təhlükədir. Heyif döyül mağar toyu restoran təhlükədir. Girişmisiz bizimle söhbətə axşam tağısız. Satılırsız ən ucuz qiymətə axşam tağısız. Ver çəkim girişmisiz millətə axşam tağısız. Sizə bir baş bəs eyliyər salafan təhlükədir. Sizə bir baş bəs eyliyər salafan təhlükədir. Həkimə mən dağ demişəm başına gəl qar gələcək. Bunu gəl eyləməyək zərrəcə inkar gələcək. Arzuman mə demişdi dahi sənətkar gələcək. Arzuman bunlar bizlər üçün asan təhlükədir. Arzuman bunlar bizlər üçün asan təhlükədir. Sənətə qoymalıyam mən qadağan təhlükədir. Hələ bir meyxana vaxtı yəni dur yuvan kinə. Rəmcimə ilə deyəcək sandalında duyan kinə. Rəmcimə ilə deyəcək sandalında duyan kinə. Arzuman bunların öş gətirmişsən sən utan kinə. Sürünün arxasında yatdı çoban təhlükədir. Sürünün arxasında yatdı çoban təhlükədir. Məni ilə çox da getmə davan davan təhlükədir. Mənimlə getmə çox da getmə davan davan təhlükədir. Bir şeir qazal.